Bir müddət əvvəl Naxçıvan Universiteti, daha sonra isə Xəzər Universiteti hüquqi təşkilatı formasını dəyişərək məhdud məsuliyyətli cəmiyyət olaraq fəaliyyət göstərməyə başladı. Adı çəkilən ali təhsil ocaqlarının tələbələri eyni zamanda bir müddət əvvəl ordan məzun olmuş şəxslər də bundan sonra diplomlarının tanınması ilə bağlı narahatlıq keçirirlər. Ali təhsil müəssisəsinin MMMJ kimi fəaliyyət göstərməsi nə dərəcədə doğrudur? Belə olan halda Elm və Təhsil Nazirliyi həmin universitetlərin fəaliyyətinə müdaxilə edə bilər. RTV xəbər verir ki, bu barədə təhsil eksperti Kamran Əsədov referans açıqlama verib. Azərbaycanda hazırda 51 ali təhsil müəssisəsi fəaliyyət göstərir. Mövcud qanunvericiliyin tələblərinə uyğun olaraq, yəni Təhsil haqqında Qanunun tələblərinə görə Azərbaycanda ali təhsil müəssisələri dövlət, özəl və bələdiyyə tipli ola bilərlər. Dövlətun universitetləri də təbiq qaydasına görə dəyişir. İlkin hüquqi təşkilatı idarə formasından aslı olmayaraq, əslində bütün universitetlər nizamnamə və əsasnaməyə görə MMC-dirlər. Əvvəlki qanunvericilikdə bu məsələ tamamilə başqa formada idi. Təhsil xidməti göstərən müəssisələr müxtəlif formatlarda ola bilərlər. Bura məhdud məsuliyyətli cəmiyyət, açıq səhmdar cəmiyyəti, qapalı səhmdar cəmiyyəti və ya xod bir neçə format daxildir. MMC olması ali təhsil müəssisəsinin universitet kimi funksiyasına heç bir təsir göstərmir. İdarəetmə baxımından MMC forma daha rahat üsuldur deyə o bildirib. Ekspert qeyd eləyib ki, alət təhsil məsələlərində mobilliyin artırılması göstərilən xidmətlərdə keyfiyyətin yüksəldilməsi üçün MMJ idarəetmə forması daha yaxşıdır. Bir neçə il əvvəl əsasnaməsi təsdiq olunmuş universitetlərə nəzər salsaq görə bilərik ki, hər biri publik hüquqi şəxs kimi fəaliyyət göstərir. MMC kimi fəaliyyət göstərmənin ali təhsil müəssisəsinin diplom təqdim etməsinə heç bir təsiri yoxdur. Əslində adını çəkdiyiniz iki ali təhsil müəssisəsindən başqa digər ali təhsil müəssisələri də MMC-dirlər. Lakin hər birinin idarə formatları fərqlidir. Bunu bilməliyik ki, MMC sadəcə zavod, fabrik, market üçün nəzərdə tutulmuş bir anlayış deyil. Bu xidmət formasıdır. Camran Əsədov vurğulayıb ki, gələcəkdə mümkünsü kimi fəaliyyət göstərən universitetlərin diplomunun tanınmasında heç bir problem gözlənilmir. Eyni zamanda bu günə qədər həmin universitetlərdən məzun olmuş şəxslərin də diplomları ilə bağlı heç bir problem yaşanmayıb deyə o bildirib.